Müqayisəli bir fakta toxunmaq istərdik, əziz tamaşaçılar. Çünki əsl həqiqətlər müqayisələr zamanı ortaya çıxır. Məsələn, Avropanın əsas iqtisadi gücü sayılan Almanya təmiz enerjiyə keçid proqramına 30 ildir ki, davamlı və iri həcmli sərmayə qoyur. Ancaq indiyə qədər hədəflərin yarısına, 50%-nə nail olub. Azərbaycan isə qısa müddətdə və məhdud imkanlarla artıq 17%-lik göstəricini keçir. 2030-cu ilədək bu rəqəmi 2 dəfə artırmaq və 35%-ə çatdırmaq hədəflənir. Odur ki, neft-qaz ölkəsi olan Azərbaycanın yaşıl enerjiyə keçid siyasətini dəyərləndirmək, kömək etmək əvəzinə Amerika Birləşmiş Ştatları gəlin görək nə edir? 907-ci düzəlişi təkrarən qüvvəyə mindirir. Ukraynada separatçılığı dəstəkləyən Ruben Vardanyana azadlıq tələb edir. Artsakh is Armenian. Artsakh must remain Armenian. Qarabağı könüllü tərk edən ermənilərin etnik təmizlənməyə məruz qaldığını bildirir və Amerika Birləşmiş Ştatlarındakı erməni lobbisinin əlində alətə çevrilirlər. Görəsən niyə? Yaxşı, başqa bir sual. Gəlin görək, Amerikalı kongresmenləri günü bugün dəli edən əsas faktor nədir? Peloniya gəlincə görünür o, hotel pəncərəsindən yaxınlıqdakı qənimətlər parkına, Ermənistanın işğalçı ordusunun məhv edilmiş texnikasının nümayiş olunduğu yerə və Prezident İlham Əliyevin noyabrın 8-də açılışını etdiyi Zəfər parkına baxarkən psixoloji və əqli stres keçirib. Bəlkə də bu onun illər boyu Azərbaycan xalqına qarşı dəstəklədiyi ədalətsizliklərə görə ilahi cəzadır. Prezident İlham Əliyev digər kongres üzvlərindən fərqli olaraq Peloni ilə görüşmədi. Peloni belə bir audiensiyaya layiq deyil. Bəli, prezidentin köməkçisi Hikmət Hacıyevin dediyi kimi, bugünkü reallıqlardır. Prezident İlham Əliyevin müstəqil Azərbaycanın daha da güclənməsi, qlobal arenada sözümüzün daha gür eşidilməsi və Azərbaycanın yaratdığı reallıqların dünyada qəbul olunması istiqamətində gördüyü qlobal işlərdir. Bəlli dairələri dəli edən bax bunlardır. Və bir də... Bir də Azərbaycan Prezidenti İlham Əliyevin müstəqil siyasəti, milli məsələlərdə prinsipiallığı, kimliyindən asılı olmayaraq sözü birbaşa üzə demək bacarığıdır. Between 1966 1966-1996-cı illər ərzində Fransa Polineziyası Fransanın apardığı 193 nüvə sınaqları səbəbindən ətraf mühitin ciddi pozulması ilə üzləşib. Fransa orada torpaq və suyun kəskin dərəcədə zəhərlənməsi və radiasiyasına görə məsuliyyət daşıyır. Radiasiya səviyyəsi 4900%-i keçib. Əgər buna Fransanın Əlcəzairdə illər boyu işğalı zamanı həyata keçirdiyi 17 nüvə sınağını əlavə etsək, biz planetin ekosisteminə həmin ölkə tərəfindən hansı zərərin vurulduğunu görərik. Fransanın dırnaqarası dəniz ərazilərində törətdiyi cinayətlər siyasi rejimin bu yaxınlarda insan hüquqları pozulmalarını qeyd etməsək, tam olmazdı. Prezident Macronun rejimi Yeni Kaledoniyada kanakların bu ilki legitim etiraz aksiyasında 13 nəfərin həyatına son qoymuş 169 nəfəri yaralamışdır. 1700 insan həbs edilib. Həmçinin bu il Martinika və Gvadelupada etirazlar zamanı 38 nəfər həbs edilib. Bütün bunlarla yanaşı, Fransa nə Avropa Komissiyası, nə Avropa Parlamenti, nə də ki, Avropa Şurasının Parlament Asambleyası tərəfindən pisləndi. Bu siyasi riyakarlıqdır. Siyasi korrupsiya rəmzinə çevrilmiş iki təsisat, Avropa Parlamenti və Avropa Şurasının Parlament Asambleyası günahsız insanların qətlinə görə Prezident Macronun hökuməti ilə məsuliyyəti bölüşürlər. Fransadakı bütün siyasi məhbuslar dərhal azad olunmalıdır. Avropanı da, elə Amerika Birləşmiş Ştatlarını da dələ edən bax bu fikirlər, bu sözlərdir.
Onlar bunu həzm edə bilmirlər. Niyə? Çünki tarix boyu özünü qlobal güc mərkəzi hesab edən bu ölkələrin liderlərinin üzünə heç kim reallığı deyə bilməyib. Nə istəyiblərsə onu da ediblər. Ən böyük haqsızlıq, ədalətsizlik, kiri yanaşma, siyasi, iqtisadi, hərbi, ekoloji terrorun, kolonial siyasətin, işğalın və zülmün beşiyi bugün elə sülhdən, ədalətdən, təhlükəsizlikdən ağız dolusu danışan qlobal güc mərkəzləri, konkret Amerika Birləşmiş Ştatları və Avropadır. Dünya bunu bilir, özü də gözəl bilir, lakin bilsə də qorxusundan susub səsini belə çıxarmır. Lakin artıq yetər, artıq belə deyil. Bugün həmin o super güclərin üzünə layiq olduqları sözlər deyilir. Özü də sıradan bir beynəlxalq tədbirdə yox. Bir daha deyirik, dünyanın faktiki ən böyük tədbirlərindən və qlobal tribunalarından sayılan COP-da və bunu da Azərbaycan prezidenti İlham Əliyev deyir. Gəlin xatırlayaq, prezident İlham Əliyev COP29-da çıxışı zamanı bir cümlə işlətdi, əziz tamaşaçılar. Nə idi o cümlə? Stat. Avropanın əsas diplomatı Josep Borrell Avropanı bax, dünyanın qalan səsini isə cəngəllik adlandırır. İndi özümüz özümüzə sual verək, bu yalnız Borrellin yanaşmasıdır. Xeyr, əlbəttə, qoca Borrell bu sözlə Avropa və Amerikanın iç üzünü, əsrlərdir yürütdüyü siyasəti, qərb təfəkkürünü ifşa edir, ortaya qoyur. Bax, bu şəkildə olduğu kimi, təxminən 19-cu əsrin sonu 20-ci əsrin əvvəllərinə aid bu şəkildə Afrikalı qızcığaz qəfəsə salınıb və Amerikadan, Avropadan olan turistlər də sanki insan deyil, heyvan balası görürlərmiş kimi davranır, hətta bir qədər qorxaraq uzaqdan ona meyvələr təklif edirlər. Doğrudan da faciədir, insanlıq faciəsi, bəşəri faciə. Lakin reallıqlar dəyişibmi? Xeyr, dəyişməyib. Əsrlər keçib, amma təfəkkür, yanaşma, düşüncə dəyişməyib.